eşidəndə ki, Saadet xanım Kanal 13 məhkəmə sarayındadır, məhkəmə otağındadır, dərhal məhkəməni tərk elədi. Mayın 30-da Samux rayonu Sarıqaya kəndində yağın hadisəsi baş verib, yanğın nəticəsində fermer Nailə Əliyevaya külli miqdarda ziyan dəyib. Nailə xanım deyir ki, bu ərazinin region agro MMC və Samux rayonu icra hakimiyyətinin başçısı Alı Qocayev onun əlindən almaq istəyir. Hadisə günü ərazidə olan Samux rayonu polis idarəsinin əməkdaşları Nailə xanımın qardaşı Fərman Əliyevi zorakılıq yolu ilə idarəyə aparıb. Gecəni bölmədə keçirən Fərman bəy mayın 31-də məhkəmə qarşısına çıxarılıb. Samux rayonu məhkəməsinin hakimi Sadə Seynalova Fərman Əliyevi 535.1-ci maddə ilə təqsil edilərək 8 sutka həbs cəzası verib. Fərman bəyin bacısı Nailə Əliyeva deyir ki, Samux rayonunun hüquq mühafizə orqanları Alı Qocayevin quluna çevrilib. Bugünkü gündə bütün deməli Samux rayon məhkəməsində dərhal məhkəmə prosesi keçilib. Vəkil olmaqla heç bir göstəriş görülmüyü. Polislər, hətta öz içərilərindən olan polislər Fərmanın həmin Arif Ağayevi vurmamışdır. Özlərdir, heç bir zorakılıq göstərməmişdir. Amma polis onu zorakılıq göstərərək Samux rayon polis mavini Fikrət Musayib onu zorakılıqla öz polis dəstəsindən zərbələr endirərək, bax mən onu deyirəm, mənə ağır sözlər deyərək onu məhkəməyə cəlb eləmiş və bir gündə orada saxlamışlar. 2 saat qoyun quzu bugünə fermamızda yanğın olub. Hamısı bu Alı Qocayevin dediyim kimi məktublarımda da yazmışam. Alı Qocayevin Samux rayon hüquq mühafizə orqanları xüsusən Polad Qarayev və onun başının dəstəsi bax bunlar onun quluna çevriliblər. Rəsmən quluna çevriliblər. Haqsız insanı tutuklanmağa nəyə görə, hansı səlahiyyətin 8 şahid olmaqla nəyə görə onları 8 gün hələ cinayətdə 64 yaşına çatmış insanı, heç bir cinayətdə öz təsərrüfatından məşğul olan insanı 8 gün sutka, onun təsərrüfatı orada, ailəsi narahat olub. Yəni demək istəyirəm ki, belə səlahiyyətli, hörmətli təsərrüfat başçısı, arıçı, hansı ki Quranda yazılmış elə bir təsərrüfatla məşğul olan Fərman Əliyevi Samux icra başçısının göstərişi ilə, onun mavinin göstərişi ilə heç bir zorakılıq olmadan, hansı səbəblə, heç bir səbəb subut olmadan öz polisləri belə deyir ki, heç bir zorakılıq olmayıb, təhqir olunmayıb və hətta Fərman heç bir onun mavini Ağayev Arifi döymə, onun hətta Ağayev Arif öz kağızında, öz ərizəsində belə yazıb döyülməmişəm. Xəsarəti yox. Yəni mən o boyda əgər onu döymüş olarsa da, əgər bu varsa da, onda belə çıxır ki, öz polisləri şərait yaratmışdı ki döyməyə. İndi məhkəmə saat 5-ə işləmiş. Məhkəmə bitib, amma qərarı, baxın, elementar bir qərarı, heç bir cinayət olmaq, elementar 7-nin yarısıdır bugün 18, baxın neçədir, 18-20-dir, hələ 2 saat yarımdan çoxdur qərarı verə bilmir. Məyər ki, bu insanın qərarı vermək 2-2-dir, bunu Saadet xanım məhkəmənə aparır, verə bilmir. Demək ki, oradan zəklər gəlir, buradan zəklər gəlir. Məhz Kanal 13-ün vasitəsilə narahat oldu. Eşidəndə ki, Saadet xanım Kanal 13 məhkəmə sarayındadır, məhkəmə otağındadır. Dərhal məhkəməni tərk elədi. Getdi və getdi 20 dəqiqə, yarım saatdan sonra nə fikirləşdi, nə təntidisə bir də geri qayıtdı. Təzdən başqa ciddi forma alaraq ayrı cür aldı. Hətta özü bilmir ki, suallar verir, bəzən jurnalistlə belə bir-birinin sualına cavab verə bilmir. Jurnalist ona elə suallar verir ki, jurnalist üstünə qışqırır, sən necə gəlmirsən, nəcür gəlmirsən, niyə gəlmişdin gənci? İşimin dalına, sən bugün məhkəmə prosesi aparsan, mən də gəlmişim işimin dalına. Hələ onun işinə belə müdaxilə eləyir. Məsələ ilə bağlı video materialda adı keçən tərəflərin də mövqeyini işıqlandırmağa hazırıq.